Biz hazırda İraqın sərhəd keçid məntəqəsindəyik. Deməli, məqsədimiz bura mənim həm jurnalist olaraq, həm filmçi, yəni rejissor olaraq gəlməyim və eyni zamanda mənim quruluşçu operatorum Müşfiqin. Bizi bir müddətdir, belə deyək, maraqlandıran bir məsələ var. Bu məsələ nədən ibarətdir? Hər il, ilin müəyyən bir günü var ki, o gündə milyonlarla insanlar bir yerə toplaşırlar. Milyonlarla insan ilin bir ayında, yəni məhərrəmlikdə Ərbəyin, yəni İmam Hüseynin 40 mərasimində gəlib toplaşırlar İraqa və biz bugün öz ölkəmizdən və ondan sonra da bir sərhəd aşaraq və bu ikinci bir sərhəddir. Gəlmişik bu hadisənin nədən ibarət olduğunu araşdıraq və bunu həm tamaşaçılarla, həm bizi izləyəcək insanlarla, bütün dünya ilə bölüşək. Bu necə alınacaq, burada nələri görəcəyik, nələri sizlə bölüşə biləcəyik, biz də bilmirik. Sadəcə biz bu yola çıxdıq və ümid eləyirik ki, sizi çox maraqlı bir görüntülərlə tanış eləyə biləcəyik. Gördüyümüz kimi biz burada elə İraqın sərhəd keçid məntəqəsində bir tibb məntəqəsi ilə qarşılaşırıq və istəyirik girək maraqlanaq görək orada bunlar nə edirlər, nə ilə məşğuldular. Salam aleyküm. Salam aleyküm. Biz istəyirik sizi tanıyaq. Mən tutacağım, narahat olmayın. Aha. Biz Təbrizdən gəlmişik. Aha. İranlıyıq. Bax, yaxşı. Bir xatirə Zuvvar İmam Hüseyn gəlmişik. Onları xidmət eləməkdə. 2000-ci barda burada oluruq. Aha. Fəqət hədəfimiz xidmət bu Zuvvar İmam Hüseyndir. O İmam Hüseyn zəvvarları sizi incitmirlər ki? Xeyr, əslən. Bizə xidmət, xidmət. Əslən də yorulmuruq, əslən də incimirik. Neçə ildir bu xidmət edirsiniz? 2000-ci ildir. 2000-ci ildir, bəli. Aha. Yorulmayasınız. Allah salamat eləsin. Sağ olun, sağ olun. Sağ olun. İraqlı ruhanilər 3 ildən artıqdır ki, müxtəlif sahələr üzrə xidmətdədirlər. Elm xadimləri İmam Hüseynin ziyarətinə gələn bütün zəvvarlara xidmət göstərir. Bu xidmətlərə hərəmin təmizliyi, dini sualların cavablandırılması, müxtəlif növ ehsanlar, zəvvarların istirahat etməsi üçün yerlərin hazırlanması və s. daxildir. Biz bu işimizlə çalışırıq ki, Allahı, İmamı və Hüseyn zəvvarlarını razı salaq. İltimasi dua. Gördüyünüz kimi bizim İraqda ilk dayandığımız yerdə artıq hava qaralıb, axşam düşüb və beləcə qonaqlara, yəni ziyarətçilərə axşam yeməyi paylanılır. Biz artıq Kazimeyn şəhərindəyik. Kazimeyn 12 imamdan 7-cisi olan İmam Musey Kazımın adı ilə bağlıdır. Kazimeyn adlandırılır. Bu arxada gördüyünüz həmin yəni hərəmin hərəmdir, hərəmin binasıdır, o tikilidir. Biz istəyərdik ki, içəridən də sizə görüntülər təqdim eləyək, amma təəssüf ki, ora kamera ilə keçməyə icazə verilmir. Gördüyünüz bu hissədə isə bizim, yəni bura gələn ziyarətçilərin əşyaları saxlanılır. Yəni hərəmin içinə nə heç bir telefon, nə heç bir çanta, heç bir kamera buraxmaq olmaz. Və burada hərəmə gələn ziyarətçilərin əşyaları, yəni ödənişsiz şəkildə saxlanılır. Gördüyünüz bu yer hərəmin ətrafında bir yerdir, yəni kiçik bazar kimi bir ərazidir. Baxmayaraq ki, İraq hazırda müharibə şəraitindədir, müharibənin izləri hələ də buradan tam getməyib, amma İraqlılar öz qızıl sevgilərindən də əl çəkmirlər. Thank you.
Biz artıq növbəti dayanacaqda İraqın Samira şəhərindəyik. Bu şəhər özəlliyi bundan ibarətdir ki, burada müsəlman aləminin 12 imamından 10-cu imam İmam Əli Yənnəqinin və 11-ci imam İmam Həsən Əsgərinin məzarı yerləşir. Yəni qarşıda o hərəm var və bildiyimiz kimi İraq həm də bir müharibə zonası, bir müharibə zolağı idi. Bu günlərə də qədər burdansa problemlər davam eləyir. Burada yerləşən əsgərlər həm zəvvarları qoruyurlar, yəni bura gələn ziyarətçilər və eyni zamanda da öz ölkələrini müdafiə eləyirlər və indi biz onların yanındayıq. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban olan Allahın adı ilə. Bir neçə ildir ki, bu əraziləri Samirə şəhəri də daxil olmaqla IŞİD işğal eləmişdi. Hazırda bu ərazilər bizim ordu və Həşd-i Şabi qüvvələrimiz tərəfindən azad edilib və zəvvarlar artıq rahat bu ərazilərdən keçərək ziyarətlərini eləyə bilirlər. Əhl-i Beyt yolunda biz canımızı qurban verməyə hər an hazırıq. İndi bu ərazilər dünyanın hər tərəfindən gələn zəvvarlar üçün artıq təhlükəli yer hesab olunmur. Selamun aleyküm. Selamun aleyküm. Əla, sağ olun. Təşəkkür edirik sizə. Minnətdarıq. Biz Samirada hərəm kompleksinin daxilindəyik. Burada verilən məlumata görə 10-cu və 11-ci imamın məzarının olduğu bu kompleks son İraqda baş verən müharibələr zamanı IŞİD yaraqları tərəfindən hücumlara məruz qalıb və bu hücumları dəf eləyərkən 80 əsgər həyatını itirib. Biz əsas hədəfimiz olan Ərbəyin mərasiminə yetişməkdəyik, amma ora çatana qədər bir neçə məntəqədə dayanmalı olduq və növbəti məntəqəmiz Kufə şəhəridir və biz hazırda Kufə şəhərinin məşhur məscidi olan və bir çox dini tarixi hadisələrə şahidlik etmiş Kufə məscidinin qarşısındayıq. Deməli, biz Kufə məscidinin qarşısında çəkiliş apararkən bizə bir bəy yaxınlaşdı və o bəy deyir ki, bizə onun ürək sözləri var. Mən İmam Rızadan gəlmişəm. Niyyətim nə budur gəlmişəm. Gəlmişəm həm ağa İmam Hüseyni ziyarət eləyəm, hamı ziyarətgahları eləyəm. Arzum budur, tamam mərizlərə şəfa versin Xudavənd. Hamı mərizlərə, cavanlarımız aqibət və xeyr olsunlar. Biz artıq Nəcəf şəhərindəyik və buradan sonuncu çıxış nöqtəsinə, yəni Nəcəf yol qovşağına doğru yola düşürük. Begin.
Burdan Kərbəlaya düz təxminən 100 kilometr məsafə var və bu 100 kilometr məsafəni insanlar müxtəlif məntəqələrdə dayanaraq, dincələrək, ibadətlərini yerinə yetirərək, yeməklərini yeyərək gedirlər. Bu 4-5 günlük məsafədə nə olacaq, bunları da sizə göstərmək üçün biz də yola düşürük. Kərbəlaya çatana qədər yol boyu gördüyünüz kimi bu cür, yəni məkanlar təşkil olunub, insanlara burada pulsuz təamlar paylanılır. Gördüyünüz kimi burada da kebab ehsan edirlər insanlara. Ümumiyyətcə, Kərbəlanın, yəni bu mərasimin, Ərbəyinin maraqlı xüsusiyyətlərindən biri budur ki, bu mərasim zamanı bura 20 milyondan çox, yəni bu statistikaya görə 30 milyon planlaşdırılır. İnsan axını olur. Və ən maraqlısı bundan ibarətdir ki, bu 30 milyon insanın hamısı bu proses boyunca qidalanırlar, yəni heç bir ödəniş eləmədən, ancaq bu ehsanların, bu yardımların hesabına. Deməli, burada zəvvarlar üçün xidmət göstərən növbəti bir yerdəyik. Burada da uzaq yol gələn, yorulan ziyarətçiləri masaj eləyirlər. Qeyd edeyim ki, bura gələn insanlar dincəlirlər bu məntəqələrdə və bu məntəqələrdə insanlar üçün şəraitlər var. Eyni zamanda onlar, məsələn, paltarlarını yuva bilirlər burada. Yəni, bu da o halda baş verir ki, insanlar burada qalırlar və məsələn, bir gecəni. Çünki bu yol, bu məsafə dediyimiz kimi 4-5 gün çəkir. Və insanlar burada rahat olaraq bütün paltarlarını da dəyişə, yuva və qurudub təzdən geyinə bilirlər. Salam aleyküm. Salam aleyküm. Ay. Yorulmayasınız. Sağ olun, siz yorulmayasınız. Xahişlərlə. Nə inirsiniz, nə ilə məşğulsunuz burada? Biz Tehrandan gəlmişik buraya, iftixari. Xadimi İmam Hüseyn olaq. Bu zəvvarların əyaqları ki, burada əyaq yarın gedirlər, onların əyaqlarının altını təmizləyək. Bizim də bunlardan, hamıdan eltiması dua varımız Ağa İmam Hüseynimizə. Yorulmayasınız. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.
Xoş gəlmisiniz. İstirahət və gecələmək üçün evimizin qapısı Hüseyn zəvvarlarının üzünə həmişə açıqdır. Deməli, burada bu insanlarla qarşılaşdıq. Bizə maraqlı idi bunlar nə edirlər, yəni dillərini də başa düşmədik və birtəhər öyrənə bildik ki, bunlar yaxınlıqdakı məntəqədə qalırlar və bunlar insanları evlərinə yatmaq üçün, çinmək üçün, ümumiyyətlə istirahət üçün dəvət edirlər. Yəni, xidmətləri bundan ibarətdir. Burada biz yeni teatral bir səhnə ilə qarşılaşırıq. Bu, dostumuzun canlandırdığı əslində Həzrət Abbasın, yəni Kərbalada şəhid olan İmam Hüseynin qardaşının prototipidir. Yəni, orada baxmayaraq ki, əslində Həzrət Abbas suyu gətirib çatdıra bilməmişdi uşaqlar üçün. Amma burada, belə deyək, müsbət sonluq bir simvolu var və burada bu dostumuz bu suyu süzür və insanlara bir murad kimi paylayır. Yol boyu dirəklərdə vurulan bu fotolarla qarşılaşırıq və bunlar da IŞİD-lə mübarizədə şəhid olmuş İraq əsgərlərinin fotolarıdır. Deməli, burada yol boyu məntəqələr müxtəlif yerlərdə 20 metrdən bir yerləşsə də, amma əsas mənzillər yol kənarındakı dirəklərə görə hesablanır. Və biz də bu günün, yəni Ərbəyin gününün birinci yürüş gününün sonunu məhz 120-ci dirəyin yanında mənzil etməyə qərar verdik. Biz gecələdiyimiz məntəqədən artıq oyanmışıq, səhər saatlarıdır, təxminən saat 6 radələridir. Artıq yenə hərəkətlənmə var. Gecə boyda insanlar hərəkət eləyirdi durmadan, amma indi hərəkətlənmə biraz daha çox sürətli oldu. Və insanlar üçün artıq burada səhər yeməkləri təşkil olunub. Məsələn, burada gördüyünüz kimi burada fətirlər yapırlar, onların arasına qaymaq, qaynar süd və s. Və beləcə insanlar səhər yeməyindən qidalanıb yola düşürlər. يا رسول الله على التراب والزيعة يا تيلي البقر. Burada yeni bir teatral səhnəni görürük. Belə ki, burada pis personajlar, belə deyək, mənfi personajlar və burada əsirlərin Şama aparılması, yəni Kərbaladan Şama aparılması səhnəsinin simvoludur bu gördüyünüz səhnə. خجلانة كلمتها جمال وتفزز
Bismillahirrahmanirrahim. Gördüyünüz kimi küçəmiz zəvvarlarla dolub daşır və biz də bundan istifadə edərək Allahın razılığını qazanmaq üçün Abdullah qardaşımızla birgə İmam Hüseyn zəvvarlarına ehsan bişiri paylayırıq. Bundan başqa istirahət və gecələmək üçün yerlərimiz də var. Hoş gəlmisiniz. Maşallah olsun, ildən ilə zəvvarlarımız artır və hər il biz bunların xidmətində durmağa hazırıq. Deməli, yolda rastlaşdığımız növbəti xidmət növlərindən biridir. Burada da bu qardaş, dərzi, deməli, insanların paltarlarını, yəni şalvarlarını, köynəklərini, onların cırılan sumkalarını dikir və onlara təhvil verir ki, yollarını sağ-salamat gedib başa çata bilsinlər. Mən Salaka piyada miyumadam? Mən evimdən bura piyada gəlmişəm. Məqsədim də budur ki, Allah və İmam Hüseyn yolunda buradakı zəvvarlara pulsuz və təmənnasız paltar tikib xidmət edəyim. Şimal Iraqdan gəlirik. Gəlirik İmam Hüseynə. Nəcəfdən çıxmışıq. İnşallah bu gecəyə çıxır Kərbəlaya. Kimdir sizin üçün İmam Hüseyin? İmam Hüseyin sizin üçün kimdir? Başımızın tacıdır, imamımızdır. Biz burada İmam Hüseyin yolunda ehsan verməklə məşğuluq. İmam Hüseyin İslam yolunda öz canından keçib. O, bizim üçün bir nümunədir. Dünyanın müxtəlif yerlərindən bura zəvvarlar gəlir. Amerika, Azərbaycan, Türkiyə, Hindistan və digər dövlətlərdən. Bu insanlar Nəcəfdən Kərbəlaya 100 kilometrə yaxın piyada yol gəlir. Onlar yorulurlar və biz də onlar üçün yemək, su və dincəlmək üçün yerlər hazırlayırıq. Bütün bu insanlar öz ailələrini, evlərini qoyub bura gəlirlər. Təbii ki, onlar bunu İmam Hüseyin eşqin eləyirlər. Mən buradan dinindən asılı olmayaraq hamını bu ərbəyin ziyarətinə dəvət eləyirəm. Müsəlman, xristiyan, fərq eləməz. İmam Hüseyin hamı üçün bir nümunədir. O, bizim başımızın tacıdır. Deməli, burada növbəti bir məntəqəyə yaxınlaşdıq. Burada icazə versələr, əgər sizə göstərəcəyik ki, burada deməli insanlara telefon xidmətləri göstərilir. Yəni, kimsə öz evinə, öz şəhərinə, öz ölkəsinə zəng eləmək istəyirsə, buradakı təəssüratlarını bölüşmək istəyirsə, onun üçün çox normal şərait yaradılır. Qeyd edeyim ki, burada verilən bütün ehsanlar müxtəlif dövlətlərin nümayəndələri tərəfindən təşkil olunur. Gördüyümüz kimi burada da Belçikadan gələn dostlarımız bura gələn ziyarətçilərə məhz Avropa kofesi təqdim eləyirlər. Müzik
Kərbəyin yürüşünün ikinci günündəyik və günün ortasında, yəni zöhr namazından biraz sonra da cəmaat ibadətini eləyib, namazlarını qılıblar və yenidən yola düzülüblər və deyim ki, bu yol boyu mənim xoşuma gələn neymətlərdən ən gözəli, ən maraqlısı verilən məhz bu buz kimi şərbət oldu. Kərbəla zəvvarları arasında çoxlu uşaqlar da var və bu uşaqların da təbii ki minikləri var, amma onların bu minikləri yolda xarab olanda, qırılanda, xarab olma ehtimalı olanda bax bu ustalar onu təmənnasız burada təmir edirlər və onları düz, yəni sona qədər, hədəflərinə qədər getməklərinə şərait yaradırlar. Biz artıq 6 ildir ki, bu işlə məşğuluq. Burada imamın zəvvarlarının böyükdən kiçiyə tutmuş hər birinin xidmətindəyik. Gördüyünüz bu uşaq arabalarının təmiri ilə məşğul olmağımız da balaca dostlarımız üçündür. Hətta artıq buna aid kiçik bir emalatxanamız da var. Nəcəb bu səfərə öz uşağınızla çıxıbsınız? Biz? Aha. Biz hər il biz uşaqlarımız çıxarıq. İmama... Qorxmursunuz ki, uşaq narahat olar? Hə? Qorxmursunuz ki, uşaq narahat olar, qorxar, yorular? Yox, yorulma yoxdur. Bu yolda yorulma yox. İş var, iş var. Yürüyüş zamanı belə bir maşına rast gəldik. Bu maşının yer gəlmişkən çox qəribə bir səsi var, musiqisi var. Bu Hitchcock-un suspense səhnələrinin musiqisinə oxşuyur. Bunun işi nədən ibarətdir? Qaz balonlarını paylayır, buradakı istifadə edirlər yemək bişirməyə, çaya və s. və s. Bu maşında bu qaz balonlarını ehsan olaraq paylayır və boşaldıqca dəyişir. Biz bugün 120-ci dirəkdən yol aldıq, yəni səhəri orada açdıq və bura qədər gəldik. Yolda da nə baş verdisə çəkib sizə göstərməyə çalışdıq. Qeyd edeyim ki, dirəklərin arasındakı məsafə 50 metrdir və biz bugün 625-ci dirəkdə gecələməyə qərar aldıq. Artıq Ərbəyin yürüyüşünün üçüncü günündəyik, səhər açılıb və biz burada verilən bol şirniyyatdan və qaynar şirin dəvə südündən içib yola düzəlirik. Hələ, şükür, hələ.
Ərbəyin yürüşünün 3-cü günündə gəlib yetişdik 721-ci dirəyin yanına hazırda və gördük ki, burada azərbaycanlıların da bir məkanı var. Onlar da bir özləri üçün bir süfrə açıblar, insanlara, zəvvarlara xidmət eləyirlər, çay verirlər. Yəni əsl Azərbaycan çayı. Burada normalda İraq və İran çayı deyirlər. Yəni yaxınlaşanda soruşurdular İraqi yoxsa İrani. Fərqləri o idi ki, İraq çayı ancaq dəm idi, pes o şəkər tozu ilə. İran çayı isə yenə biraz açıq idi, yenə də şəkər tozu ilə. Amma Azərbaycan çayı burada var, bildiyimiz limonla, qəndlə əla dadlı. Biz dostlarımızdan xahiş elədik ki, gəlib bir kəlmə bizlə bölüşsünlər, amma onlar təvazu elədilər, dedilər ki, yox, biz ehsan eləyirik, səmiri yüzümüz görünsün. Və biz də buradan onlara deyirik ki, Allah təvazuunuzu da qəbul eləsin, verdiyiniz ehsanınızı da. Azərbaycanlıların məkanından sonra biz türklərin ehsan süfrəsi ilə qarşılaşdıq. Burada böyük çay süfrəsi hazırlanıb, çay verirlər, qəhvə verirlər və eyni zamanda deyəsən yemək hazırlıqları gedir. Çünki qurulan çadırlar çoxdur. Biz deyirik, daxil olaq ora və nə baş verdiyini sizə də göstərək. Salam eləyək, yorum yasın. Salam eləyəkim. Salam eləyəkim, yorulmayasınız. Suda yorulmayasınız, sağ olun. Nə inirsiniz, nə ilə məşğulsunuz? Soğan doğruyoruz. Bilirəm, soğan doğruyursunuz. Yormursunuz, gözünüz açıq. Yox, yox. Dəqiq olsun. Sağ olun. Yormursunuz bu işləmə? Yox, yorulma. Yorulmayasınız. Hoş geldiniz. Sağ olun, sağ olun. Nə qədər soğan soyubsunuz bu günləri? 5 torba. 150-200 kiloya yaxın. 150-200 kilo. Soğan soyuyoruz. Allah qəbul eləsin. Amin. Keçək ustamızın yanına. Usta, salam aleyküm. Aleyküm aleyküm. Yorulmayasınız. Allah razı olsun, sağ olasın. Usta, ne kadar ətin döneri var? Günlük yaklaşık 450 kilo döner takıp kesiyoruz usta. Usta, bu istiler sizi az mı narahat ediyor, çok mu narahat ediyor? Yok, hiç narahat edemir. Dəqiq olsun. Hiç narahat edemir. Sizi evvel eleyen kimse var mı? Var. Kömekçi var mı? Var, var. Herkes kömekçimizdi. İmam Hüseyin kömekçimizdi. Onun meclisi takı. Tamam. Allah kabul etsin. Amin. Allah razı olsun. Sağ olun. Biz burada Türkiye'den gelen ekibik, komple Türkiye'den buraya gelen 30 nefer var. Bu 30 nefer burada günde 6000 kişiye evle yemeği ve akşam yemeği veririk burada. Sabah kahvaltıda da 1000 kişiye sabah kahvaltı veririk, nahar veririk. Orada çay yerimizde de günde 15 bin ortalama çay verilir. 1500-2000 Nescafe verilir. Burada da hepsi gönüllü olarak hizmet edip çalışırlar. Ankara'dan Türkiye'nin değişik yerlerine gelen ustalarımız, hizmet edenlerimiz kendilerinin 5 katı daha fazla
qeyrətlə burada çalışırlar İmam Hüseynin zulvarlarına ən iyi hizmet etmək üçün. Burada çay süfrəsində, türk qardaşlarımızın çay süfrəsində bir azərbaycanlı zəvvar tapmışıq. Adı Məhəmməddir. Yaşı 16-dır. Məhəmməddən soruşmaq istəyirəm ki, bura niyə gəlib, nə üçün gəlib və nə hiss eləyir? Mənim fikrimcə belədir ki, bu Arbəyim ziyarəti xanım Zeynəbin çəkdiyi acıları, zülümlərin bir qismini bizə çəkmək üçün gəlirik. Xanım Zeynəb bildiyiniz kimi Kərbəladan Şam şəhərinə, sonra da Kufəyə əli qanlı, ac və susuz şəkildə gətirilib. Biz də bu çəkdiyi zülümlərin sadəcə bir qismini çəkmək üçün bura gəlmişik məncə. Arxada gördüyümüz böyük dirəkdə müxtəlif ölkələrin bayraqları asılıb. Bu da o deməkdir ki, o ölkələrin hamısının nümayəndəlikləri burada iştirak edirlər. Çünki buradakılar, burada iştirak edən bütün ölkələr öz bayraqlarını məhz həmin dirəyə asırlar və bu dirəkdə getdikcə də bayraqların sayı daha da çoxalır. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Biz burada dünyanın bütün nöqtələrinə İmam Hüseyn haqqında, Aşuranın mədəniyyəti barədə məlumat ötürməklə məşğuluq. Sosial şəbəkələr vasitəsilə bütün dünyadan insanları Ərbəyin mərasimində iştiraka dəvət edirik. Çalışırıq ki, bu mərasim bütün dünyada tanınsın. Bağışlayan və mehriban olan Allahın adı ilə artıq bir neçə ildir ki, İmam Hüseyn zəvvarlarının xidmətindəyik. Hər ildə zəvvarların sayı artır. Ancaq buna baxmayaraq, biz onlara xidməti davam etdirəcəyik və bu işi sevə-sevə edəcəyimizə söz verirəm. Thank you.
Biz artıq haqqında çox danışılan, bir çox tarixi hadisələrə şahidlik eləyən, nə bilim, bir çox real hadisələrin, bir çox hətta qanlı hadisələrin, tarixdə bir çox iz buraxan hadisələrin şahidi olan bir şəhərin, yəni Kərbəlanın və eyni zamanda bu qədər insanı, bu qədər izdihamı özünə cəlb eləyən şəhərin girişindəyik və biz bura gələnə qədər də, yaxınlaşana qədər də, artıq buradan sonra da görünən odur ki, məntəqələrin, yoxlanışların sayı çoxalır və bizdə kamera olduğuna görə ola bilər ki, bizim, bilmirəm, bir yerdən sonra buraxılmayaq, yəni hara qədər gedəcəyimizi əslində kamerayla bilmirik. Amma biz çalışacağıq ki, gedə biləcəyimiz qədər gedək və orada ora qədər görə bildiyimiz bütün nələr varsa onların hamısını sizlə bölüşək. Sağ olun. Biz artıq əsas hədəfə bir az da yaxınlaşmışıq. Bu arxada gördüyünüz zirək isə, hərəm isə İmam Hüseynin qardaşı, yəni Kərbəlanın ən döyüşən, ən cəsur igidlərindən biri olan və uşaqlar üçün su gətirməyə gedən, amma uşaqları suyu çatdıra bilməyən, qolları kəsilən Həzrət Abbasın hərəmidir. Biz artıq Beynül Hərəməyindəyik. Beynül Hərəməyin, yəni iki hərəm arasındakı məsafə, İmam Hüseyn və Həzrət Abbas, yəni iki qardaşın arasında olan məsafə. Ki insanlar hər iki hərəmi ziyarət edirlər bura gələrkən, yəni hər iki hərəmi ziyarət eləmək bu yürüşə daxildir və bu yürüşün arasındakı məsafə də ən çox izdiham yaşanan yerlərdən biridir. Burada Azərbaycan şairi, yəni dünyanın dahisi Məhəmməd Füzulinin məzarı yerləşir, hansı ki o öz vəsiyyətinə görə İmam Hüseynin ayaq ucunda basdırılmağını vəsiyyət eləmişdi və ümumiyyətcə Füzuli ömrünün sonlarına yaxın burada xidmətçilik eləmişdi. Yəni özü könüllü olaraq bura gələn zəvvarlarının hətta ayaq qablarını cütləmək, yəni burada təmizlik işləri görmək, yəni bu tip xidmətçiliklə məşğul olmuşdu və dediyimiz kimi öz vəsiyyətinə görə də burada basdırılmışdı və indi də ora, yəni belə deyək, ziyarətçi qrupları gələrkən İmam Hüseynin yanında eyni zamanda Məhəmməd Füzulinin də məzarını ziyarət edirlər, onun üçün dualar oxuyurlar. Bu gördüyünüz abidədə isə həmin bu məlumatlar qeyd olunub ki, bura baxan insanlar istiqamətlənirlər məhz ora. Biz ora yaxınlaşa bilmirik, çünki hazırda orada təmir gedir və eyni zamanda ora giriş artıq hərəmin içərisindəndir. Yəni, İmam Hüseynin hərəminə, bu binaya belə deyək, girmək lazımdır ki, həmin məzarı sizə göstərə bilək. Kamera ilə də ora giriş mümkün olmadığına görə biz sizə ancaq buradan bu haqda məlumat verə bilirik. Bura məşhur Telli Zeynəbi adlı yerdir. Yəni, xanım Zeynəbin, İmam Hüseynin bacısının dayanıb döyüşü, o prosesi izlədiyi bir təpədir. Bir də mənə bir şey maraqlıdır. Mən bilmirəm, bizdəki, yaxud ümumiyyətcə dünyadakı feministlərin, feminist təşkilatının, o hərəkatın üzvlərinin bu Ərbəyin yürüşündən ümumiyyətlə xanım Zeynəbdən xəbəri varmı, yoxmu? Məsələ burasındadır ki,
bu hadisənin mərkəzində İmam Hüseyn dayansa da, yəni bu gün İmam Hüseynin 40 mərasimi üçün insanlar yürüş eləsələr də, bu qədər məsafələri qət eləsələr də, əsas leitmotiv xanım Zeynəbin, imamın bacısının üzərindədir. Çünki məhz həmin xanım bu qədər yolu piyada gəlmişdi, Kərbalıya çatmışdı, əsir karvanında xahiş eləmişdi ki, onları Ərəbistana aparanda məhz bu məntəqədən, bu ərazidən aparsınlar. Və dünyanın müxtəlif ölkələrindən milyonlarla insan böyük şəhərləri, ölkələri, məsafələri qət eləyərək məhz bura həmin xanımın, yəni sadəcə bir xanımın, mübariz bir xanımın ağrılarını, yaşantılarını hiss eləmək üçün, ona ehtiram üçün bu qədər məsafəni qət eləyirlər. Gəldik, çatdıq yolun sonuna, əsas mənzil başına. Burada gördüyünüz Həzrəti Əbəlfəzin məzarıdır. O tərəfdə də İmam Hüseynin məzarı var, amma təəssüf ki, biz bunların heç birinə daxil ola bilmirik, çünki kamera ilə bura girişə icazə yoxdur. Səfərin sonuna doğru demək istəyirəm ki, yürüşlə bağlı mənəvi təəssüratlar, hal-əhval həddindən artıq çoxdur. Sadəcə bunları izah eləmək fikrim yoxdur, bunlar mənim şəxsi təəssüratlarımdır və heç istəsəm belə bunları izah eləmək bu dar macalda mümkün deyil. Sadəcə demək istəyirəm ki, insan ömründə bəzən elə məqamlar var ki, adam hər şeyi nə zamansa hiss elədiyini, bu hansı bir anların buna tanış olduğunu düşünsə də müəyyən bir elə bir situasiya gəlib çatır ki, tamamilə yeni, tamamilə fərqli bir mənzərə ilə qarşılaşır və bu gördükləri, hiss elədikləri onun üçün fövqəladə bir his, bir an, bir ruh halı yaşadır. Bu, keçək məsələnin informativ tərəflərinə, informativ tərəflərdən də mənim üçün çox maraqlıydı. Bir jurnalist olaraq, bir rejissor olaraq bu şeylər, məsələn, bu qədər insan axını, 30 milyon civarında insanın bura gəlməyi, insanların nəinki bir gündə, hətta günlərlə, həftələrlə, üç öynə qidalanmaqları və digər tələbatları bu kiçik şəhərdə və gəlib və digər informasiyalar nəhayətində gəlib gördü ki, bunların hamısı mümkündür. Və beləliklə, biz bura girə bilmirik, çünki kameranı mühafizəçiyə təhvil verməliyik. Əgər siz də nə zamansa səyahət olaraq, səfər olaraq, yürüş olaraq, nə bilim, ziyarət olaraq bura gəlmək istəsəz, hökmən kameralarınızı mühafizəçiyə təhvil verməyi unutmayın. Sağ olun.